Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində belə bir otaqlı, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var. Paltar sərməyə, oturub durmağa belə bir xırda həyəti var. Daxil oluruq evimizin içərisinə. Belə bir otaqlı səliqəli evdir. Nəzərinizə çatdırım ki, kupçalı evdir. Yəni evimizin kupçası var. Otağı da normaldır. Yerləşdiyi yer də yaxşı yerdə yerləşir. Burada yerləşir evimizin mətbəxi. Mətbəxi də ayrıdır. Bura evimizin sanuzelidir. Qiymətinə gəlincə qiymət 26 min manatdır real müştəriyə. Ola bilsin cüzi endirim olunsun. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.